işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası istiqamətində əsas prioritetlərdən biri yol infrastrukturunun bərpasıdır. Bu çərçivədə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları arasında dövlətimizin başçısının tapşırığı ilə icra olunan yol infrastrukturu layihələrindən biri də Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisidir. Artıq yolun asfaltlanması işlərinə start verilir. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları arasında bütün avtomobil yolları iri yaşayış məntəqələrindən kənar keçməklə layihələndirilir. Bu isə həmin yaşayış məntəqələrində yaşayacaq əhalinin həm də yoldan istifadə edəcək vətəndaşların rahatlığı baxımından önəmlidir. Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun inşası da məhz bunlar nəzərə alınaraq aparılır. Yeni avtomobil yolunun uzunluğu 32 kilometr təşkil edir. Yoxuşlarda 3, digər hissələrdə 2 hərəkət zolaqlı olacaq yolun layihə üzrə hərəkət hissəsinin eni 7-10.5 metr, torpaq yatağının eni müvafiq olaraq 12-15 metr, çin hissələrin eni isə 2.5 metr təşkil edir. Hazırda yol boyu geniş miqyaslı tikinti işləri aparılır. Layihəyə uyğun olaraq torpaq yatağının tikintisi, süni qurğuların inşası işləri görülür. İnşaat norma və standartlarına uyğun olaraq yararsız qrund, həmçinin torpaq yatağının genişləndirilməsi üçün bitki qatının qazılara çıxarılması işləri görülür. Xüsusi texnikalardan istifadə olunmaqla yolun genişləndirilərək profilə salınması, yeni torpaq yatağının və yol əsasının inşası həyata keçirilir. Yol əsası hazır olan hissədə yeni asfalt beton örtünün döşənməsi işlərinə də start verilib. Çətin relyefə malik olan ərazidən keçən yol boyunca layihəyə uyğun suların ötürülməsini təmin etmə məqsədi ilə dairəvi borular və müxtəlif süni qurğuların tikintisi icra olunur. Bu çərçivədə yolun 22-ci kilometrində inşa edilən və uzunluğu 149.5 metr, eni 13.5 metr olan 4 aşırımlı körpüdə hazırda tikinti işləri son mərhələ üzrə icra olunur. Yeni avtomobil yolunun inşası tərtib olunmuş qrafika uyğun və texnoloji ardıcıllığa riayət olunmaqla agentliyin rəhbərliyi nəzarəti altında həyata keçirilir. Tikinti işlərinin cari il ərzində yekunlaşdırılması üçün əraziyə lazım sayda qüvvə cəlb olunub. Bütün yollar Qarabağa aparır.